Məktəblərdə əyan təhsilin dayandırılması ilə bağlı qərar tək sorğu əsasında deyil, elmi təhlillər, tədqiqatlar nəzərə alınmaqla verilib. Təbii ki, qərar vermə prosesində bütün istəkləri təmin etmək mümkün deyil. Oxu24.com-un xəbərinə görə bunu Təhsil Naziri Emin Əmrullayev deyib. Nazir qeyd edib ki, proqnozlara görə məktəblərdə yoluxma hallarının artması gözlənilirdi. Məktəblər tədricən distant tədrisə keçirdi. Eyni zamanda davamiyyət məsələsi də gündəmə gəlirdi. Yoluxmalar artdıqca valideynlər övladlarını məktəbə göndərmirdi. Bütün bunlarla yanaşı icitmaiyyətin də fikirlərini öyrənmək məqsədi ilə sorğu təşkil etdik. Bu da bir mənalı qarşılanmadı. Bir qisim valideyn övladını məktəbə göndərmək istəsə də çoxluq distant təhsilə keçirməsinin tərəfdarı idi. Ona görə də qərarın vaxtında qəbul edildiyini düşünürəm. Gərək ictimaiyyətdə vəziyyəti düzgün başa düşsün. Həm müəllimlərin, həm də yaşlı valideynlərin sağlamlığını qorumağı da düşünməliyik. Bəzi insanlar qərardan narazı qala bilər. Biz daha çox balanslaşdırılmış qərar qəbul etməliyik. Regionlarda ayrı-ayrı məktəblərdə yoluxma faktları olanda distant təhsilə keçirilib. Hər gün distant təhsilə keçən məktəblər olur.